Hoş gördük hər birinizi. Bugün sizin için qeyri-adi bir resept paylaşacağım. Çok dadlı, ləzzətli, doyumlu, bütün ailə üzvlərinizin bəyənəcəyi bir resept. Çok uzatmayın, bunun için bizə lazımdır 2 yumurta, 1 stəkan un, 5-6 kartof, böyük olarsa 3-4 də götürə bilərsiniz, Holland peyniri, 1 stəkan suxari, Her qıdamın bu cür qablaşdırmada olan toyuq budları həm görünüşü gözəl, həm də dadından doymayacağınız bir məhsul. Budların dərisini soyub, üzərinə su əlavə edib qaynamağa qoyuram. Kartofları da bu cür xırdalayıb, üzərinə su əlavə edib qaynamağa qoyuram. Budlarını qaynadandan sonra elə isti-isti ətini sümüklə bax belə formada ayırırıq. Amma gördüyünüz kimi sümüklərini atmamaq şərtilə, çünki bizə lazım olacaq. Budu soyutmadan çəngəllə yaxşıca əzirik. Kartofu əlavə eləyəndən sonra 100 qram holland pendirimizi də üzərinə əlavə edirik. Bir çay qaşığı duz. Zövqə görə istiyor. Hazırladığım budları əvvəlcə una, daha sonra yumurtaya hər tərəfini yumurtaya sonra isə suxariyə Balaca qazancıya duru yağ əlavə edib, hazırladığımız budları yağın içərisinə əlavə edirik. Bir variantı. Onu söyləyə bilərəm ki, çox dadlıdır. Və qıdamla növbəti olaraq, bax elə filedən sizin üçün əla bir resept paylaşacağım. Gözünüz səhifəmizdə olsun. Hamınızdan uşaq olsun.